Bura Qaradənizdə Ukraynaya ait balaca adı olan Zmeyl idi. Məlumata görə Rus gəmiləri adaya yaxınlaşıb və səs gücləndirici ilə orada xidmət edən 13 sərhəd hərbçisinə təslim olmaq əmri ilə bağlı çağırış edib. Adanın mühafizəçiləri isə təslim olmuyor və onlardan biri işğalçıya səs radiosu vasitəsilə söyüş söyüb. Nəticədə 13 hərbçinin hamısı Rus diversantlar tərəfindən öldürülüb. Россия.